Ötən həftə prezident mədəniyyət işçiləri ilə görüşdü. Bu görüş çox tarixi bir görüş idi və fürsət var idi ki, mədəniyyət işçiləri Azərbaycan mədəniyyəti ilə bağlı bütün suallarını, daha dəqiq desək, problemlərini cənab prezidentin qarşısında qaldırsınlar. Bu görüşə bircə nəfər hazır gəlmişdi. O da cənab prezident və ölkənin vitse prezidenti Mehriban xanım. Digər gələnlərin heç biri hazırlıqlı deyildilər. O cümlədə mədəniyyət naziri və hətta yaradıcı birliklərin rəhbərləri, onlar prezidentdən nə istəyəcəklərini bilmirdilər. Azərbaycan mədəniyyətinin bugünkü vəziyyətini düzəltmək üçün onların konkret konsepsiyaları yoxdur. Bu artıq neçə illərdir bəllidir. Və cənab prezident dönə-dönə öz çıxışlarında Azərbaycan mədəniyyəti ilə bağlı öz addımlarını, öz tək başına etdiklərini, Mehriban xanımın tək başına etdiklərini vurğulasa da, Azərbaycanın yaradıcı birlikləri, istər bəstəkarlar ittifaqı, istər yazıçılar birliyi, istər digər birliklərin heç biri, heç, belə deyək, bir addım nədir? Ruhlarını belə tərpətmirlər və illərdir bu belədir. İllərdir dövlət büdcəsini maliyyələşməklə sadəcə günü günə calayan bu yaradıcılıq birlikləri bir gün, bax, bu masa arxasına toplaşdılar və cənab prezidentin onlara verəcəyi suallar var idi. Amma cənab prezident bu sualları vermədi. O gözlədi, gözlədi ki, onlar danışsınlar. Adətən, yaradıcı adamlar daha cəsarətli olurlar və yaradıcı adamlar sərhədsiz olurlar onlar öz fikirlərini, problemlərini çox qabarıq şəkildə biruzə verə bilirlər. Misal üçün, Afaq Bəşir qızı kimi çox gözəl şəkildə dedi, mənim istəyəcəyim bir şey yoxdur, amma aktyorların problemləri var. Və dərhal cavab, cənab prezidentdən gəldi, aktyorların əməkləri qaldırılsın. Və üstündən cəmsi bir neçə gün keçdi ki, ölkənin teatrlarına, Mədəniyyət Nazirliyinə xüsusi büdcə ayrıldı. Bəs digər xadimlərimiz? Onlar niyə sustular? Bəli, onların hər şeylə təmin olunması artıq hər kəsə bəllidir. Amma özün təmin olunubsansa, sənin tələbələrin və səndən sonra gələnlər necə təmin olunublarmı? Biz bilirik ki, Azərbaycanda mədəniyyət işçiləri, şov-biznes xadimləri kimin qazanmırlar və bəlkə də ehtiyac içində yaşayırlar. Bunu cənab prezident də bilir və bunu aradan qaldırmaq üçün yollar axtarır, konsepsiya axtarır. Birinci növbədə mədəniyyət özü gəlir gətirməlidir. Mədəniyyətin prodüserliyi işi deyilən bir iş, mexanizm işə düşməlidir. Bizsə nə edirik? Bizsə teatr məmurları, büdcə yiyən məmurların əlində aktyorları, belə deyək, əsir etmişik. Halbuki aktyorlara bir balaca sərhədlər açılsa, bu aktyorlar öz sərhədlərini aşıb da, müstəqil tamaşalar qoysalar, kifayət qədər tamaşacı onları toplaşar. Heç kim orada simfonik orkestrin vəziyyəti barədə danışmadı. Simfonik orkestrin vəziyyətindən xəbəriniz var mı? Bir neçə il sonra elə alətlər olacaq ki, onları ifa eləyən Azərbaycanda bir Azərbaycanlı tapılmayacaq. Bugün konservatoriya bununla bağlı qan ağlayır. Musiqi konservatoriyası, belə deyək, ağzına qədər doludur. Niyə? Hamı muğam oxumaq istəyir, hamı toylara getmək istəyir. Amma Bakı Musiqi Akademiyasının elə ixtisasları var ki, onlar boş qalır. Bax, budur bizim problemlərdən biri və cənab prezident bunu eşitmək istəyirdi ki, necə eləyək ki, klasik musiqi ənənəsi, Azərbaycanda mövcud olan klasik musiqi ənənəsi də yaşasın. Rəssamlıq, memarlıq, heykəltaraşlıq və incəsənətin digər bütün 14 növü haqqında burada danışmaq olardı. Ölkənin prezidenti və vitse-prezident çox diqqətlə hər kəsi dinləyirdi. Sanki gözləri hər kəsin ağzında təklif gözləyirdilər və səsindən istənilən təklif elə oradaca, yerindəcə həllini tapırdı. Ya göstəriş verilirdi, ya sərəncamın hazırlanması ilə bağlı xüsusi tapşırıq verilirdi. Yəni, fürsət idi, meydan idi. Sizə bu fürsət yaradılmışdı. Nə dedisə onu elədi, amma nələri deyə bilərdiniz? Və nələri prezident edə bilərdi. Siz gözləyirsiniz ki, cənab prezident həm də sizin əvəzinizə düşünsün. Bu qədər yoxdur. Ən əsası, heç kim televiziyalardan danışmadı. Demədi ki, televiziyalar niyə bu qədər mədəniyyətli olublar? Və yalnız mədiyə işləyən əsərləri, mən dırnaq üçün bu sözü dedim, işləri göstərirlər. Onların mədəniyyətlə bağlı hansı xidməti olub? Elə dövlət televiziyasından tutmuş özəl telekanallara qədər. Hər biri orada bu və ya digər şəkildə hesabat verməli idi. Ən az bu hesabat görüşü idi. Amma hesabat verməyə sözləri yox idi. Nə də təklif verməyə dilləri yox idi. Bilirsiniz, niyə təklif verməyə dilləri yox idi? Sual olunacaqdı.
bu qədər illər ərzində məbləğ ayrılıb, bu qədər pullar ayrılıb, siz yaradıcı birliklər, siz teatrlar, hansı addım atdınız Azərbaycan teatrı üçün, nələr etdiniz? Hansı filmlər çəkildi ki, tamaşaçı onun üçün həqiqətən kinoteatrların qabağında baş sındırsın? Və yaxud da necə indi ki, 60-70-ci illərdə çəkilmiş filmlərə həsrətlə televiziyalarda baxırlar, o filmlərə baxılsın. Son 10-12 il ərzində çəkilən filmlərin bədii keyfiyyəti elə bir vəziyyətdədir ki, hamısını demirəm təbii ki, elə bir vəziyyətdədir ki, tamaşaçına baxmaq istəmir. Bax, bu hesabat idi və bu hesabata mədəniyyət xadimləri baş aşağı girdilər və baş aşağı da çıxdılar. Orada yalnız başı ucan olan bir nəfər idi. O da ölkə başçısı. Çünki o mədəniyyətin və Azərbaycan mədəniyyətinin yaşaması üçün hər dəqiqə nə isə düşünür və hər dəqiqə nə isə planlayır, addım atır. Heç nə demirəm. Götürək illər ərzində təkcə bərpa olunmuş mədəniyyət abidələrini, tikilmiş muzeylər, teatr binalarının bərpası. Yalnız bu adam onu düşünür. Və orada mən çox gözləyirdim ki, Zeynəb Xanlarova uzun müddət opera və balet teatrının solisti olmuş. Məhz opera və balet teatrında işlədiyi üçün Azərbaycanın xalq artisti, SSR-nin xalq artisti fəxri adına layiq görülmüş Zeynəb Xanlarova deyəcək ki, cənab prezident, opera və balet teatrımız nə vaxt təmir olunacaq? Onun əvəzinə Zeynəb Xanlarova belə dedi, gəlin inkişafdan danışaq. Zeynəb xanım, hansı inkişafda? Bəlkə bir tələbəniz inkişaf elətdiribsiniz, bəlkə bir tələbə yetişdiribsiniz. Artıq elə bir yaşa çatıbsınız ki, siz tələbələrinizi meydana çıxartmalıydınız. Amma yenə meydanda tək qalmaq istəyirsiniz. Bax, bu görüşdə ən böyük təəssüf hissi məndə yarandı. Mən təəssüfləndim ki, Azərbaycanın mədəniyyət xadimləri bax, belə baş aşağı girmişlər o zala. Mən inanıram ki, növbəti görüşə nisbətən hazırlıqlı olurlar. Görüşərik.